Külli miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb, Gəncədə keçirilən əməliyyat tədbirləri nəticəsində Kürdəmir rayon, atı kişilik kənd sakini Fuad Zeynalovun üzərindən 773 qram narkotik vasitə olan heroin götürülüb. Zeynalovun fərdi yaşayış evinə keçirilən baxış zamanı soyuducunun içərisindən 2 kilogram 742 qram narkotik vasitə olan heroin və 345 qram psixotrop maddə olan metamfetamin aşkarlanıb. Faktla bağlı araşdırmalar davam etdirilir.